Salam hörmətli izləyicilər, hər vaxtın xeyir olsun. Binəqədidə 8 torpaq sahəsində 2 mərtəbəli həyət evi çıxıb satışa. Gördüyünüz bu həyət evidir. Tam paket sənədi var. Həyətə 2 hissədən giriş var. Gördüyünüz bu hissədən sağ tərəfdən karetka qapı qoyulub həyətə giriş. 2-ci mərtəbəyə bu hissədən də pilləkən qoyulub. İkinci mərtəbəyə giriş üçün, qalxmaq üçün. İkinci mərtəbədə biri balkonunda var, verandası var. Həyətinə baxaq bu hissədən, bağ bağçası da var bu hissədə. Üstü bağlı yerdə var. Ev sahibi şəxsi özünün istifadəsi üçün inşa edib bu evi. Həyətdə bu hissədə yay mətbəxi var, manqalısı var. Sol hissedən də gördüyünüz o hissedən maşın üçün həyətə daxil olması üçün yer qoyulu, darvaza qoyulu. Üstü bağlı həyətdir sol tərəf. Daxil olaq birinci mərtəbəyə. Birinci mərtəbənin giriş hissəsidir. Geniş giriş hissəsi var. İpotekaya da yararlı evdir. Birinci mərtəbədə qonaq otağıdır. Solda yataq otağıdır. Bura ikinci yataq otağı. Dayanacağa da çox yaxındır. Bura mətbəxdir. Mətbəxdən həyətə çıxış da var, gördüyünüz o hissədən. Bura sanitar qovşağıdır, ayrı-ayrı. Əsas yolundan ara məsafəsi hardasa 30-40 metr olar. Evin için qiyməti təyin olunub 290 bin manat. Real alıcı endirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı səsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. İkinci mərtəbənin qonaq otağıdır. Buradan balkona çıxışı var, verandası var burada. Bura ikinci mərtəbədə iri yataq otağıdır. Əgər sizin də satışdan başınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Bura ikinci yataq otağı. Bura üçüncü yataq otağı, böyük yataq otağıdır. İkinci mərtəbənin sanitar qovşağıdır. İkinci mərtəbədə yenə burada mətbəx var. Buradan mətbəx kimi istifadə olunmur. Artıq əşyalar yığılır bura. Səliqəli təmir olunmuş həyət evidir. Mərtəbə arası da monolit betondur. Qalanımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.